Bəli, bizim bu quşlarımızın həvəskarı Fəqan qardaşımız quşlar haqqında da ondan bəzi məlumatları alacaq. Salam Fəqan qardaş. Əleyküm salam. Bu quşlar haqqında bir məlumat verərdiniz də. Yəni bunların neçə gündən, neçə aydan bir yumurta qoyurlar, bala çıxardırlar. Qardaş, bu quş elədir ki, quşu gərək yaxşı baxasan, cütə vurmasan da olar. Yəni özləri hansı quşuna xoş gəlir, yəni cütə girirlər. O ki qaldı, quşların dəminə, yeminə, hamısını gərək vaxtı-vaxtında qulluq eləyəsən, qayğı göstərəsən ki, görsün olduğu yerdə heç ara getməsin. Sevgi qayğı istəyir, yəni başqa heç nə. Dən istəyir, yem istəyir, vaxtı-vaxtında hər şeyin eləyir. Bunları nə ilə qidalandırırsan, məsəl üçün, ən vitaminli yemlər zədər verirsən mi, yoxsa? Vitamin yem deyəndə dərman verirsən də, suyuna qatıb verirsən. Yəni bu xəstələnməyə qarşı? Xəstələnməyə qarşı. Birinin burnu sallansa vaxtında. Vaxtında verəsən ki, gərək onlar azar olmasın, qeyri-birlərinə də xəstəlik törəməsin də, virus yaranmasın. Bunların qidaları nədir? Nə ilə qidalandırırsan? Semişqadır, qarğıdalıdır, sonra buğdadır. Belə, yəni bəzi adamlar çörək verir, başından edir. Sonra deyir ki, xəstələndi, qırıldı, qalmadı. Aha. Qırılmaq səbəbləri hamısı çörəkdəndir, suxoy yeməklərdir. Yəni, elə bir şeydir ki, iki dəfə verirlər çörəyi, deyirlər bəs indi iki dəfə bəsdə. Verirlər bir saatdan sonra əriyir o. O yem. O çörək olmaz. Çörək tez xəstəliyə aparır göğərçinləri. Simişqa, simişqa, buğda. Onların tərkibində yağ olduğu üçün onlar kökəlir. Yəni, arıqlamır da. Yəni, həm də ki... Xəstəliyə davamlı olur. Xəstəliyin qarşısı alınır. Ac qalmır. Yəni, çox da. Çox vaxtı quşu ac saxlayanda quş xəstəlik törədir. Yəni, soyuq... Bala vermə müddəti bunların nə qədərdir? Bala vermə müddəti baxır da elə cütə girdisə, 15 günə yumurta, 15 günə cütə girirsə, quşdan çox şey asılır. Yumurtlayır, yuva düzəldir, yumurtlayır, bala çıxardır 18 günə. 18 günə? 18 günə bala çıxardır. 18 gündən sonra, yumurta çıxandan sonra bir aya da bala böyüyür. Aha, bir ay ərsində. Bir aya, 15 günə tam uça bilir. Nə vaxtdan başlamışsınız bu həvəs, nə vaxtdan yaranıb sizdə, neçə il, neçə yaşdan? Bu həvəs, bu maraq məndə haricisə bir 10 il məndən qabaq yaranıb. Həvəskarıyam da marağa, xobbimdir də, yəni ləzzət edir, maraq verir, deyə saxlayıram. Elə siz deyən xəstəsi də deyirəm. Aha. Elə onlara baxanda elə fikrim yayınır da, başa düşürsən. Bir insan ki, darıxanda, sıxılanda dənizə gedir, fikrin yayındırır. Mən də göğərçinlərə baxanda nəsə... Fikriniz yəni? Amma çox adam deyir, göğərçin nədir? Valla, göğərçin pis şey deyil, ziyan verən bir şey deyil. Onun ruzusunu Allah yetirir, bizim də ruzumuzu Allah yetirir. Onları saxlayırıq, balet edirik marağa. İncitmiriksə, böyük suaba çatır bizim etdiyimiz. Boş vaxtlarınızı bu göğərçinlərə həsr edirsiniz? Boş vaxtımı, əlbəttə ki. Boş vaxtım olanda göğərçinlərin hər bir şeyinə maraqlanıram. Dənindən, suyundan, yəni ac qoymuram da bir sözlə. Siz ancaq bunu özünüz üçün saxlayırsınız marağa, yoxsa bunun satışı ilə də məşğulsunuz? Yox, bunu sırf satışı ilə məşğul deyiləm, amma xoşu gələn olarsa, yəni maraqlanıb istəyən olarsa satıram. Sata da bilirəm. Yəni, sizdən tələb eləyən olubmu? Tələb eləyən olub, maraqlanan olub, amma istədiyim məbləq ona uyğun deyil. Çünki az qiymət deyiblər, mən heç onları o qiymətə verməmişəm. Satmaqdansa baxmaq ondan yaxşıdır. Əlbəttə ki, satmaqdansa baxmaq o qədər qiymətə hələ artıqlaması ilə də mən zövq alıram onlara baxanda. Bunların yuvalarını da çəkərdik. Bunların hal-hazırda yumurta qoyanı və yaxud bala verəni varmı? Əlbəttə, var. Buyurub çəkə bilərsiniz.
Bu indi bala veren ardadır. Bala veren lap aşağıda 2 dənə xalada. Aha. Bura qaranlıqdır deyə tam aydın düşmür. Bu 2 dənə yuvada, aha. 2 bala var. Ha, burada bala var. Aşağıda bir baladır, ana da üstündə. Ha, onu isidir. Qızdırır. Burada da bunların da yüce yerlerini yaxşı tanıyırlar. Her xanada yumurta var, bala var. Ha. Cütə girənlər hansı ola? Kırmızı baş kırmızı qoyuruq. Belə quş hələ indiyənə kimi olmamışdı məndə. Ha, bu birinci də? Bu ilk dəfədir, bəli. Drakon kimi bir göğərçindir. Ha, bunun burnu dimdiyi uzun, yoğundur. Ha, bu başqa sortdur. Bu da başqadır. Bu Bakı sortudur. Belə də ki, bu quşlar da satdıqdır. Yəni kimə ehtiyac var? Kim maraqlanmaq istəyir? Ya, müraciət eləyə bilər. Müraciət eləyə bilər. İstəyir. O şeyonda sizin nömrənizi bir buradan səsləndirək. Nömrəvi səsləndi. Kimə ehtiyacdır? Kim maraqlanmaq istəyir? Mənlə əlaqə saxlaya bilər. Əlaqə nömrəmi deyirəm. 055 704 54 60 055 704 54 60 54 60 aydındır. Oldu Fəqan qardaş, çox sağ ol bu qədər məlumat üçün.